Danimarka'nın keçmiş baş naziri, habelə NATO'nun keçmiş baş katibi olmuş Anders Fogh Rasmussen'in anti-Azerbaycan mövqeyi, daha doğrusu Ermənistan vasitəsilə özünə yeni qazanc mənbəyi tapdığı herkese məlumdur. Ona göre de rehberliği ettiği Ermənistanın Dostları Şəbəkəsi adlı qrupla vaxtaşırı Azerbaycan əleyhinə hesabatlar təqdim edirlər. Bu dəfə də bu hesabatlardan biri işığı üzü gördü. Avropa İttifakı Ermənistan münasibətlərinin dərinləşməsi, Ermənistanda daha çox Avropa, Avropada daha çox Ermənistan adlı hesabatda Azərbaycan əleyhinə əsassız iddialar ortaya atıldı. Cavab prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdürü Hikmət Hacıyevdən gəldi. Prezidentin köməkçisi X-da paylaşım edərək bildirdi ki, NATO'nun keçmiş baş katibi Anders Fogh Rasmussen'in ve onun etrafının Ermənistan hükümeti ve Ermeni lobbisi tarafından sipariş edilmiş ve ödenişli qondarma hesabat veya mühürlü təbliğat materialı mənə 4 sentyabr 2023-cü il tarixli Ermənistan Respublikasının ödəniş sənədinin də paylaşıldığı yer haqqında postumu yenidən dərc etməyimi xatırlatdı. Anders Fogh Rasmussen hesabatına ödənişi əlavə etməyi unudub. Pullar danışır. Təkcə bu açıqlama Rasmussen'in əsl niyyətini ifşa edir. Nəticə etibarilə Azərbaycanı günahlandırmağa çalışırlar. Müharibə cinayətlərində, fərdi qaydada günahlandırmaq istəyirlər insanlıq əleyhinə cinayətdə və onun tərkib hissəsi kimi diqqətli hesabata baxsanız, ayrıca Dağlıq Qarabağ ifadəsi yer alır və indiki periodda başlatdıqları bu dırnaq arası hərəkətdə əsas məqsəd qondarma rejimin əhalisinin tam şəkildə 100 min əhali adlandırılır, onun geri qaytarılmasına nail olmaq niyyətdir və paralel şəkildə siz ona da fikir verməlisiniz ki, dərhal eyni vaxtda qondarma rejimin sonuncu rəhbərinin də İrəvandakı açıqlamaları məhz bu hesabatdakı mövqeyindən üst üstə düşdü. Rasmussen kimi şəxslər qərb siyasətinin üz qarasıdır və dəstlər olsun ki, bir çox həm NATO, həm digər birliklərdə təmsil olunan, eyni zamanda ayrı-ayrı ölkələrin diplomatik korpuslarında təmsil olunan şəxslər daha sonradan ayrı-ayrı ölkələrin nüfuz müvəkkillərinə çevrilirlər və təbii ki, maliyyə qarşılığında onların maraqlarının ifadəsi istiqamətində addımlar atırlar. Rasmussenin də davranışları ənənəvi olaraq qərb siyasətçilərinin, təqaüdə çıxan qərb siyasətçilərinin davranışlarından fərqlənmir. Məqsəd də ondan ibarətdir ki, Erməni lobbisinin diasporun vasitəsilə özünün maddi imkanlarını genişləndirsin. Yəni burada hansısa ideoloji məqsəd və hədəflərdən söz açmaq düşünürəm ki, tamamilə yersiz olardı. Amma indi reallığa baxanda Rasmussen hətta öz davranışları ilə vaxtilə rəhbərlik etdi təsisatın Azərbaycanla bağlı qəbul etdiyi qərarların ziddinə fəaliyyət göstərir. Yəni bəlli olduğu kimi NATO Rasmussenin zamanında da özünün bütün zirvə görüşlərində Azərbaycanın ərazi bütövlüyünün təmin olunması ilə bağlı məsələni ön plana çəkirdi və bir mənalı mövqe bildirirdi. Erməni lobbisi çalışır ki, əvvəllər böyük vəzifələr tutmuş, hazırda isə lobbiçilik fəaliyyəti müqabilində böyük maliyyə vəsaitləri və çirkli pulları əldə eləmək üçün çalışan şəxsləri ətraflarına toplasınlar. Məsələn, Rasmussenlə yanaşı Okamponun da adını çəkə bilərik ki, o da beynəlxalq ədalət müstəvisində, ədalət mühakiməsi formasında ölkəmizə qarşı başqa prosesi icra eləyirdi. Rasmussen də bunun bir tərkib hissəsidir. Biz bunu ayrı bir proses kimi nəzərə almayaq. Və Rasmussen əlbəttə ki, erməni lobbisinin maliyyə vəsaiti müqabilində bu cür hesabatlar dərc eləyir.